İnsanın məna axtarışı məsələsindən danışacağıq. İnsan məna axtaran deyil, mənanı yaradan varlıqdır. İnsan şeylərin mənasını tapmır, yaradır. Şeylərin özü özlüyündə mənası yoxdur. İnsan yoxdursa, məna da yoxdur. Mənalandırılmış dünya içində insanın olduğu və insanın içindəki dünyadır. İnsan yalnız mənalandırdığı şeylərə ad qoya bilir. Ad qoymaqla varlığa ünvanlar yükləyir. Məna ünvandır. Adlandırılmamış dünya insan üçün ünvansızdır. Deməli, mənasızdır. İnsan varlığa mənalar yükləməklə onu adlaşdırır, adresləşdirir. Beləliklə özünü şeylər dünyasında itkin düşməkdən qoruyur. Var olduğu aləmi mənalandırmaq insanı qorxularından arındırır. Varlıq özü özlüyündə adsızlar aləmidir. Varlıq ona yüklədiyimiz mənalarıyla bizə səslənir. Heidegger deyir, fəlsəfə var olanın varlığının bizə səslənməsinə diqqət edərək danışan xüsusi və qarşılıqlı bir ünsiyyətdir. Mənalandırdığımız hər şey bizimlə danışır. Argentinalı yazıcı Alberto Manguel özünün Kəlmələrin Şəhəri kitabındakı Kassandra'nın səsi essesində yazır. Dil təkcə adlandırmaqla kifayətlənmir, həm də gerçəkliyi yaradır. Demək ki, insan dil vasitəsilə varlığı mənalandırmaqla ona canlılıq bəxş edir. Varlığın canı onun mənasıdır. Deməli, mənasızlıq cansızlıqdır. İnsan cansız daşı heykələ çevirməklə ona məna yükləyir. Heykəl isə ona baxanın beynində özünün canlı obrazını yaradır. Biz varlığa mənalar yükləməklə onu bizimlə danışmağa məcbur edirik. Sənətdə məna həmişə örtülüdür. Dil bu örtüyü metaforalarla ifadə edir. Əsl olanın özünü gizləyib, oxşarını təqdim edir bizə. Metafora mənanın örtüyüdür. Məna metafora ilə özünü yad gözlərdən gizləyir. Metafora mənanın duvağıdır, sənətin dilidir. Məna çılpaqlaşanda informasiyaya, bilgiyə çevrilir. Sözümüzün əvvəlində dedik ki, insan mənanı tapmır, yaradır. İndi isə deyirik ki, məna həmişə örtülüdür. Ziddiyyətli bir mənzərə yaranır sanki. Demək ki, məna əvvəlcədən var, amma örtülüdür. İnsan sadəcə o örtüyün altındakını tapır. Xeyr, varlığı metafora ilə örtən də insanın özüdür. Varlıq özü özlüyündə bir bütün olaraq çılpaqdır. Biz onu mənalarla örtərək çeşidləyirik. Ümumi su kütləsi olan dənizlərə ad qoyub bir-birindən fərqləndirdiyimiz kimi.